Yaz fəsli, təbiətin qız fəsli deyirlər ona. Hər yerdə gözəllik göz oxşuyur. Amma bəzən bu gözəlliyi yerlə yeksan edən zalımlar da tapılır. İgidlər, diqqətlə baxın. Bura qarşımızdakı o yüksəklikdir. Ən tez müddətə buranı tutmalıyıq. Çünki kəndin müdafiəsi üçün ən əlverişli yerdir. Eyni zamanda düşmən üçün də belə. Elədir ki, var. Bunun üçün də tələsmək lazımdır. Əks halda vəziyyət daha da ağırlaşır. Vəziyyət unsuz da ağırdır, komandir. Deməli, ən tez müddətdə hərəkətə keçməliyik. Amma buranı tutsaq, inanmıram ki, düşmən sakit deyil. Üzdür, buranı ələ keçirsək, düşmən üç tərəfdən də hücuma keçəcək. Amma əsas strateji nöqtə bizim əlimizdə olacaq. Bu da o deməkdir ki, gələcək hücumlara qarşı müdafiəmizi 3 qat artırmalıyıq. Həm də kəndin yolları daha təhlükəsiz olacaq. Sizi telefonda gözləyirlər. Gəlirəm. ...1964-cü il 25-i fevralda Ələmdar kişinin evində bir körpə doğuldu. Adını Sahil qoydular. O, təbiəti, xüsusən dənizi çox sevirdi. Ən çox sevdiyi isə torpaq idi, vətən torpağı. Thank you.
Biləzərdə işlədiyi vaxt gətdi bana rusca deyilərə bronjilet. Bu dişdirirsən demə gedəcəkdi müharibəyə. Demir. İki yoldaşıdılar. İkisinə də götdüm, oturdum. Əlimdən gəlir də bunlara bronjilet dişdim. Sonra böyük oğlum xəbər verdi ki, bəs Sahil müharibəyə getmək istəyir. Heç evə gəlmədi. Elə işdən də birbaşa getdi oraya. Salam vətən, salam ana. Hərbçi olmaq uşaqlıq arzusuydu. Müharibə mövzusunda filmlərə baxanda özünü qəhrəmanlar kimi hiss eləyirdi. Böyüdükcə bu arzu onun bütün varlığına hakim kəsildi. Verək qana, igid əskər möhkəm dayan. O, vətəni dünyada hər şeydən əziz bildiyi kimi onun yolunda canından keçməyə də hazır idi. Vətən məhəbbəti isti qana dönüb Sahilin damarlarında axırdı. Torpağını o qədər sevirdi ki, yeganə oğlunun da adını Rəvan qoydu. Dədə yurdumuz İrəvanı tez-tez xatırlasın deyə. Azadlığım, şərbətin iç, şərbətin iç. Kim deyə bilərdi ki, İrəvanda Uluxanlının Yuxarı Necili kəndində dünyaya göz açan körpə bir vaxt ermənilərə qan udduracaq. Hətta Sahili yaxşı tanıyan ermənilər ona eşitdirəndə ki, bu torpaqda böyüdün, indi bizə qənim kəsilmisən? Sahil Məmmədov mərd-mərdanə cavab vermişdi. Mən işğalçı düşmənə, haqsızlığa qarşı silah qaldırıram. Son nəfəsimə kimi də əqdəmdən dönməyəcəyəm. O vaxt kim deyə bilərdi ki, Sahil Məmmədov Azərbaycanın milli qəhrəmanı kimi hərb tariximizin şanlı səhifəsinə imza atacaq. Salam vətən, salam ana. Axşam tərəf idi, gəldim, xəbərlər verişi yeni bitmişdi televiziyadan. Valideynlərim dedi ki, deyəsən prezident fərmanı oxudular və sənin adın da orada vardı, milli qəhrəman adı verilməsi barədə. Mən cümuna çox fikir vermədim, yəqin belə nəsə uyğun az familiya işidiblər. Ona görə də indi mənə belə deyirlər. Amma üstündən bir 2-3 gün keçdi, mənə daxili qoşunların baş idarəsində dəvət elədilər, gəldim. Orada da rəhbərlik mənə dedi ki, bəs sənə milli qəhrəman adı verilib. Rəhmətli prezidentimiz Heydər Əliyev bizi dəvət etmişdi öz iqamətgahına, prezident iqamətgahına və orada bizim medallarımızı təqdim etdi. Azərbaycanın ümummilli lideri Heydər Əliyev 1992-ci ildə 8 oktyabr tarixli fərmanı ilə Azərbaycanın milli qəhrəmanı adın Sahil Məmmədova vermiş və 98-ci ildə Qızıl Ulduz medalı ona təntənəli şəkildə təltif olunan Azərbaycanın milli qəhrəmanlarından biridir. Düşdüm ki, Sahil Məmmədova milli qəhrəman adını veriblər. Mən buna çox sevindim. Doğrudan da o qəhrəmanlığa layiq olan bir insan idi, bir zabit idi. Həyatda mən Sahili 2 dəfə sevinən görmüşəm. Birinci dəfə Rəvan dünyaya gələndə, ikinci dəfə də Ulduzun alanda. O Ulduzu alıb gələn gün mən qapını açdım, girdi, birinci belə elədi ki, bax, mən də baxdım, əvvəlcə belə təəccüb qaldım ki, bu nəyə görsədir. Sonra dedi ki, bax, prezident mənə deyir, nişanımı verdi. Fəxr edirəm ki, yanımda qürur duyuram ki, o var. Fəxr edirəm ki, heç olmasa dövlətimiz onun əməyini qiymətləndirdi, ad verdi. Öz adına layiq oğul oldu. Hər şey bir göz qırpımında Zəngilanın Qazancı kəndində baş verdi. Sahil Məmmədov dəstəsi ilə kəşfiyyata getmişdi. Məqsəd düşmənin postunu dağıtmaq idi. Thank you.
əməliyyatı uğurla başa çatdırıb, düşmən postunu yerlə yeksan edən kəşfiyyat dəstəsini üç tərəfdən, Günqışlaq, Gorus və Qafan tərəfdən atəşə tutdular. Amma təcrübəli zabit özünü itirmədi. Elə mövqə tutdu ki, həmin əməliyyatda bir əskərin də burnu qanamadı. Erməni zirehli texnikası bir tərəfə hərəkət eləməyə başladı. Mən dayandığım yerdə də işıq dirəyi var idi. Mərmilərdən biri işıq dirəyinə dəydi və mənə tərəf yönləndi rekaşetlə. O anda mən yaralandım. Həmin gün Sahil Məmmədov ağır yaralandı. Onu döyüş bölgəsindən çıxarmaq heç cürə mümkün olmadı. Çətinlik çəkirəm. Sağ qolumdan yaralanmışdım. Başımı qaldıranda gördüm, ayağımda bir qəribə forma aldı. Başa düşdüm ki, nəsə yara ağırdı. O vaxt əskərlər özlərini çatdırdılar mənə. Məni oradan götürdülər. Gətirdilər kəndin evlərindən birinə. Orada da ilk tibbi yardım elədilər mənə. Müəyyən müddət keçdi, bir günə yaxın keçdi, qaldım. Sonra mənim uşaqlar gətirdilər Zəngilanın xəstəxanasına. Əlimdəki bizə atılan qəlpələrdir. Bizim iki gündən bir, hər bir gündən bir böyük artillerik mərmilər atılır bizə. Tankdan atılırlar, BMP-dən atılırlar. Bunlar isti halda, dağılmış halda. Gəlirlər uşaqlar izlədə yiyyətə. Təsəvvür edin ki, bu oç ürəkdən adamın bədənində deyir. İstəyir ezmə kimi istəyir də. İti olur, uşaqlara deyir, xəsarət alırlar. 12-ə yaxın yaralımız oldu bu qısa müddətdə. 12-ə yaxın. Hamısı askolaşını yaralardır. İksəriyyət yaralardır. Qalpə yaralardır. Qalpə yaralardır. Həmin bu qalpədən Sahil məlumdə yaralandı. Hansı ki, milçiz foton edir, stajlıydı. Bizə naçalik zastav edir. Naçalik zastav edir. Onda ki, dünəyə sırağa öz maşinimizdən apar, çatdı poliziyə. O da ki, inşallah yaxşı olacaq. Qalpələr onun bud nahiyyəsini paramparça etmişdi. Yaranın içərisinə dolmuş yad cisimləri, o tələfi, toz torpağı təmizləmək mümkün deyildi. Yara qangrena verdi. Təcili vertoluya çağırıb onu Beyləqana, oradan da Bakıya, mərkəzi hospitala çatdırdılar. Amma çox gec idi. Onun sağ ayağını bud nahiyyəsindən amputasiya etməkdən başqa əlac yox idi. Mənə deyirdi ki, bəs, o indi də yadımdadır, bəs doktor, mən axı barmaqlarımı tərpədə bilirəm, ayağımı tərpədə bilirəm. Onu da saxlamaq olar da, nə üçün kəsirsiniz? Mən də məcbur oldum, dedim ki, bax, sənin ayağında, budunda demək olar ki, sağlam yeri yoxdur. Sənin həyatın naminə biz məcburuq ki, ətrafını bu çanaq oynağından xaric edirik. Nəhayət o doğrudan da buna razı oldu, dedi, əgər siz bunu vacib hesab edirsinizsə, onda mən operasiyaya razıyam. İlahi,
Görəsən analar bu qədər səbri, dözümü hardan alır? Çətin anda sel kimi axan göz yaşları necə gizlədir? Ana qəlbi övladının acısına necə tab gətirir ilahi? Sahil yaralanan gün Fövqiyə ana Suriyada ziyarətdə idi. Ana bütün əsgərlərə dua etmək üçün yola çıxmışdı. O gecə vahiməli bir yuxu gördü. Oğlu Sahili qan içində görən ana təcili Bakıya qayıtmağa can atdı. Evə çatanda gördüyü vəziyyətdən çaşıb qalmışdı Fövqiyə ana. Ev boşaldılmış, yer döşənmiş, evdə yas mərasimini xatırladan bir mənzərə yaranmışdı. O heyrətlə Sahili soruşdu. Anaya oğlunun xəstəxanada olduğunu bildirdilər. Ana quş kimi özünü hospitala çatdırdı. Oğlunu görəndə nitqi qurudu ananın. Çarpayda ağırlar içində qovrulan yaralı onun oğluna bənzəmirdi heç. Artıq mən gelib hospitala çatanda da bir görə bilmədim. Hamı yığıldı başım. O dedi ki, nə bilim, birinin iki ayağı yoxdur, birinin qolu yoxdur, şey yoxdur. Bu da mənə ürək deyər, dirək verir ki, ağlama, heç ağlama, heç nə olmuyor. Ana düz 3 ay oğlunun yanında qaldı. Ona qulluq elədi. Həkim Sadir Qulamov da anaya təsəlli verməyə çalışırdı. Zaman hər şeyi yoluna qoyur. Artıq Sahilin yarası sağalmışdı. 2 əl ağacı ilə gəzə bilirdi. Ana ayağın əskər. Axı anan səni 2 ayaqlı doğmuşdu. Niyə qoruya bilmədin ayağını? Niyə qoruya bilmədin dayağını? Səni cəbhəyə göndərəndə 2 ayağın var idi axı. Kim qıydı sənə əskər? Yoxsa vətənin dar günündə ona dayaq olmaq üçün verdin ayağını? Qoltuq ağacına söykənən əskər susurdu. Onun əvəzinə tək qalan ayağı cavab verdi. Əskər düşmən qarşısında ayağını vətən torpağına elə qeyzlə vurdu ki, ayağı kökündən qopub o torpaqda möhür kimi qaldı. Sərhəd dirəyi tək torpağa sancılan ayağın sahibi bir gün onun dalınca gedəcək. Tək ayaqla da olsa gedəcək və düşməndən qısasını alacaq. Bax, onda tək ayaqlılar, əlil arabasında olanlar vətən torpağını azad görəndə itirdiklərinə görə təəssüf etməyəcəklər.